Yəni qulluqçu zadan bularçı. Hər öz kəfindədir. Nərgiz xanım yoxdur yenə. Sülənir. İstəyir bilər məni. Heç kim yoxdur. Kim lazımdır sənə? Eləsən. Nə məsələdir? Nə istəyirsən? Anam. Gözəl anam. Bilirsən də mən sənə qədər çox istəyirəm də. Sözüvidir. Heç nə istəmirəm. Cəmisi 200 manat. Nə? Nə 200 manat? Yenirsən o qədər pulsa? Hə? Xərcləyəcəm də. Cəmaatın oğlu Mercedeslərdə gəzir. Mən metroda sülənirəm. Sən üçün ondan danışmırsan. Mercedes istəyirsən? Mən səni evdə tapa bilmirəm. Sənin maşının olsa, yəqin sənin aynan üzvü görmərəm. Harama yaraşır, hə, sənin maşın? Tura, başımı xarab eləmə. De, görüm, neyinirsən o bulu? Mama, mən uşaqdan belə sual verirsən mənə. Şəhərdə uşaqlarla gəzəcəyik. Get dərslərlə məşğul ol. Bugün sabah imtihandır. Kəsilib gələcəksən üstümə. Pul zat yoxdur. Xoş getdin.